videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Ermənistan nümayəndəsinin İrana səfər edəcəyi barədə qabaqcadan məlumatın olmaması bu səfərin tələsik təşkil olunmasını deməyə əsas verir. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın qəfildən Tehrana səfər etməsi və orada İran Xarici İşlər Naziri Əmir Hüseyin Abdullahyanla görüşməsi bugün diqqət mərkəzinə düşən xəbərlərdə. Ermənistan nümayəndəsinin İrana səfər edəcəyi barədə qabaqcadan məlumatın olmaması bu səfərin tələsik təşkil olunmasını deməyə əsas verir. Heç şübhəsiz iki nazir son günlər regionda baş verənləri müzakirə etmək üçün bir araya gəlib. İranın son vaxtlar Azərbaycana qarşı sərgilədiyi ritorika Ermənistanın diqqətindən kənarda qala bilməzdi. Məhz Ararat Mirzoyanın İrana səfər etməsi İranın yeritməyə başladığı yeni siyasətin nədən ibarət olduğunu ermənilər tərəfindən aydınlaşdırmaq və lazım gələrsə, Azərbaycana qarşı birlikdə hərəkət etməyi planlaşdırmaq məqsədi güdür. İbrahimov Nikol Paşinyanın Azərbaycanla danışıqları getməsinə İran tərəfindən təzyiq göstərilə biləcəyini qeyd edib. Ola bilsin, Ermənistan Başnaziri Nikol Paşinyanın Azərbaycanla danışıqları getməkdə israr etməsi heç də İranın istəyinə uyğun deyil və bu məsələdə Ermənistana təzyiq danışıqları mövzusu olub. Ermənistan-İran Xarici İşlər Nazirlərinin görüşündən sonra İranın deyil, Ermənistanın gələcək danışıqlarda mövqeyinin sərtləşdirilməsi müşahidə oluna bilər. İran rəsmiləri bəyanatları ilə onsuz da iki ölkə arasında vəziyyəti maksimum həddə gərginləşdirməyə nail olublar. Qeyd edək ki, bugün Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Tehrana işgüzar səfəri çərçivəsində İranlı həmkarı Əmir Hüseyin Abdullahyan ilə görüşüb. Hər kəs şərhlərdə Qarabropa Birliyi Azərbaycandır yazsın. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.